Ona görə də gələn yüklərin hamısı bu xətt üzrə daşınması üçün buraxma qabiliyyəti yetərli deyil. Bundan əlavə də Xəzər dənizində işləyən gəmi bərələrdən Zərfəliyev adına və Qarabağ bərələri təqribən 52 vaqon tutur. Qalan bərələr 26 vaqon tutur. Müqayisə üçün deyə bilərəm ki, Türkmənistan 70 vaqon tutan bərələr alıb. Həmçinin Bakı gəmi qayırma zavodunda fərqli yüklərin daşınmasını təmin etmək üçün yeni tankerdir, Ropax'dır, Roro gəmilərinin istehsalı təşkil edilə bilər. Aktaodan bəzən konteynerlər feeder gəmilərlə daşınır, lakin bu zaman gəminin hardasa 80%-nin dolmağını gözləyirlər. Şanxaydan Bəndər Abbas limanı ilə gələn konteynerlərin daşıma müddəti isə 22 gün təşkil edir. Poti limanından isə konteynerin daşıma qiyməti təqribən 4000 manat təşkil edir və daşınma müddəti isə 30 gündən çox çəkə bilər bu. Yüklərin Mersin şəhəri üzərindən daşınması daha burada səmərəli ola bilər. Birbaşa Mersinə daşınma müddəti 22 günə başa gələ bilər. Oradan isə Bakı, Tbilisi-Qars dəmir yolu ilə gətirilə bilər. Bakıya ən qısa vaxtda daşınma Qazaxıstan üzərindən həyata keçirilməsi mümkündür. Lakin bu Urumçi şəhərindən daşınan konteynerlərə aiddir təbii ki. Şanxaydan Qazaxıstan sərhədinə qədər məsafə 4200 kilometr, Quanshaodan isə 5000 kilometr təşkil edir. Çinin daxilində isə dəmir yolu ilə daşıma bahadır və konteynerlərin Urumçiyə təxminən 5000 dollara qədər gətirilir. Burada Çinlə müəyyən danışıqlar aparılmalıdır ki, Azərbaycanda günə heç olmasa bir sastav göndərilsin və yüklərin Çin tərəfində yerinə yetirilməsi daha səmərəli ola bilər. Çıxışım da bura qədərdi. Diqqətiniz üçün təşəkkür edirəm. Elmettin Saleyev'e sunumu için çok teşekkür ediyoruz. Sorusu olan hocalarımız var mı? Elmettin Saleyev, çok teşekkürler. Çok Bir sağ olun. sonraki oturuma geçiyoruz. Teşekkür ederim. Elektrik istansiyaları ve esas prensipler sunumunu yapması için Gazi Üniversitesi Tetkikat ve Tetbik Merkezi'nin emektaşı Doçent Doktor Serhat Karyen hocamızı sunumlarını yapması için davet ediyoruz. Teşekkür ederim Sinan Hocam. Sesim geliyor mu bu arada? Geliyor hocam. Gayet iyi. Teşekkür ederim Buyurun. söz verdiğiniz için. Öncelikle rahmetli kurucu başkan Haydar Aliyev'in 100. yıl doğum günü için hazırlanan bu etkinliğe hem Gazi Üniversitesi'nden hem de Azerbaycan'daki kıymetli üniversiteden beni konuşmacı olarak davet eden herkese çok teşekkür ediyorum. Bir kez daha rahmetli Haydar Aliyev'i saygıyla anıyorum. Bugün sizlere elimden geldiğince santrallerin çalışma prensiplerinden bahsetmeye çalışacağım. Tabii buradaki motivasyon, temel motivasyon günümüzde elektrik üretiminde kullanılan güç santralleri ve havacılıkta kullanılan itki motorlarının uygulamaları üzerine temel mühendislik düzeyinde, lisans seviyesinde aktarmaya çalıştığımız bilgileri bir özet geçmeye çalışacağım. Şimdi ekranımı paylaşayım. Şu anda geldi mi acaba ekranım? Geldi hocam. Şöyle ilerletince oluyor herhalde değil mi? Evet, Çalışıyor. evet. Tamam. Siz de zaten konunun başlığını söylediniz Sinan Hocam. Güç santralleri ve temel prensipleri. İlk olarak tabii bu daha önce yurt dışında yaptığım bir sunum olduğu için sunum İngilizce ancak ben gerekli açıklamaları yapacağım, aktarmaları yapacağım. İlk olarak termik santraller, hani thermal power plant dediğimiz termik santrallerin temel çalışma prensibi ideal Rankine çevrimine, ideal Rankine cycle'ına dayanır. Temel düzeyde, en temel düzeyde, en basit anlatımıyla iş akışkanı ki bu çoğunlukla sudur termik santrallerde. Bu tabii termik santraller deyince şunu da söylemeden geçemeyeceğim. Türkiye'de oldukça fazla termik santrali var. Çünkü ülkemiz kömür kaynakları konusunda Türkiye kömür kaynakları konusunda daha zengin bir ülke nispeten. Buna karşın kardeş ülke Azerbaycan'da doğalgaz kaynakları bakımından zengin bir ülke. Birazdan onların da çevrim santrallerine geleceğim. İlk olarak termik santrallerin çalışma prensibinden kısaca bahsetmek istiyorum.
Şurada gördüğümüz pompada iş akışkanı sıkıştırılır ve şurada gördüğümüz kazan kısmında yakıt olarak ne kullanılıyorsa ki bu termik santrallerde çoğunlukla kömürdür. Kömürün büyük kazanlarda, farklı tip kazanlarda yakılmasıyla elde edilen açığa çıkan ısı enerjisi iş akışkanı olan suya aktarılır ve artık o iş akışkanı olan su su fazında değil, kızgın buhar ya da superheated dediğimiz, vapor dediğimiz fazdadır ve bu şekilde yüksek enerji üretme kabiliyetine geçirilir. Bu şekilde de türbinden genişletilerek, ekspande edilerek enerji üretimi sağlanır. En temel düzeyde bu şekilde diyebiliriz termik santrallerin çalışma prensibine. Tabii termik santrallerde verimi arttırmak için ara ısıtma dediğimiz reheat işlemi gerçekleştirilir. Bunlarda da türbinler genellikle yüksek ve alçak basınç bölgelerine ayrılarak tekrar kızdırma sağlanarak verim artışı sağlanır. Buradaki temel amaç budur. Yani verim artışının sağlanmasıdır. Yine ara buhar alma dediğimiz Türkçe'de ya da regeneratif dediğimiz işlem gerçekleştirilir. Buradaki amaç da hem kazanda öncelikle tabii ki çevrimin verimini arttırmak. Şurada gördüğünüz gibi türbinden bir ara buhar almayla bir açık su besleme yani feed water heater'a gönderilir. Bu şekilde de hem kazandaki korozyon engellenmeye çalışılır hem de çevrimin verimi arttırılabilir. Geldik kojenerasyon çevrimlerine veya kojenerasyon artık günümüzdeki termik santrallerin çoğunda veya güç santrallerin çoğunda kojenerasyon uygulamaları çok yaygın bir şekilde kullanılmaktadır. Eminim bu Azerbaycan'da da benzer şekilde devam etmektedir diye düşünüyorum. Çünkü az önce anlattığım kısımdaki şu yani kazan sonrasındaki yüksek enerjiye sahip kızgın buhar bir kısmı başka bir yerde ısıtma amacıyla kullanılır veya atık ısının kullanımı ki HRSG dediğimiz kazanlarda bu heat recovery steam generator kazanları da yani atık ısı geri kazanları da bu amaçla kullanılır ve atık ısı ortaya çıkan atık ısı başka uygulamalarda ki bu santrallerde çoğunlukla eğer yeterince yüksek sıcaklıkta atık ısı ortaya çıkmışsa tekrar düşük sıcaklıklı buhar üretimlerine ya da çok yüksek sıcaklıklarda olmayan atık ısılara ulaşılmışsa da sıcak su uygulamalarında yani o santralde ihtiyaç duyulan sıcak su uygulamalarında kullanılmak üzere bu atık ısılardan istifade edilir. Bir de birleşik güç santrallerinden bahsetmek isterim kısaca. Birazdan bahsedeceğim aslında onu önce bahsetmedik ama gaz türbin santralleri, Brayton santrallerin yanma son ürünleri çok yüksek sıcaklıktadır. Bu yüksek sıcaklıklar az önce gösterdiğim termik santrallerin kazanın niteliğinde yakıt yakmak yerine atık ısısı kullanılarak ikincil bir güç üretimi tek bir yakıt kaynağından ki bu gaz türbini olduğu için doğal gazdır çoğunlukla kullanılabilir. Burada bahsetmeye çalıştığımız uygulama da bu şekilde. Günümüzde kullanılan ateşlemeli motorlar yani buji ateşlemeli motorlar yani hepimizin bildiği benzinle çalışan motorların çalışma prensibi ideal otto çevrimine dayanır. Bu çevrime göre bir piston silindir düzeni içerisindeki burada tabii hava diyor ama bu kitaptan aldığım için böyle yazmış. Aslında hava yakıt karışımı bu. Önce hava daha sonra hava yakıt karışımı ya öyle söyleyeyim. Yakıt karışımı, hava yakıt karışımı bu manifoldun içerisine emilerek, emme manifoldu aracılığıyla silindirin içerisine emilerek burada bir genişleme yapılır. Daha sonra da bu süre zarfında spark yani hepimizin günlük hayatta kullandığı buji ateşlemeli motorların buji işlemiyle ateşleme gerçekleştirir ve motorda üretilen ısıl enerji crankmill aracılığıyla tekerlere gönderilerek mekanik enerjiye çevrilir. Bu şekilde de ısı enerjisi mekanik enerjiye çevrilmiş ve hareket sağlanmış olur. Diğer bir motor tipi hepimizin yine günlük hayatta çoğunlukla kullandığı dizel motorlar. Bunların da temel farkı benzinli motorlardan. Buradaki ateşleme bir buji vasıtasıyla yapılmaz, sıkıştırmayla yapılır. Bir enjektör vasıtasıyla burada yakıt püskürtülür ve sıkıştırılmış ortamda sıkıştırmayla ateşleme gerçekleştirilir. Aradaki temel fark da bu şekildedir. Tabii santrallere girmişken burada cycle'lardan bahsettiğimiz için tabii güç santralleri dedik ama burada soğutma işlemlerinden, cooling işlemlerinden bahsetmemek olmaz. Buradaki temel amaç
güç üretmek olmamakla birlikte düşük sıcaklıktaki bir ortamdan yüksek sıcaklıktaki bir ortama ısı transferi sağlayarak bir ortamın sıcaklığını düşük tutma prensibine dayalı bir uygulama diyebiliriz. Günlük hayatta hepimizin kullandığı buzdolapları en temel örneklerden birisidir ya da derin dondurucular. Söylediğim gibi buradaki iş akışkanı az önce gösterdiğim termik santral uygulamalarındaki iş akışkanından farklıdır. Burada soğutucu akışkanlar kullanılır veya refrigerant diye geçer. Bunlar çok düşük sıcaklıklarda çalışabilen ve buharlaşabilen iş akışkanlarıdır. Dolayısıyla da bunlar sayesinde bunlar buharlaştırılarak bir ortamdan ısı çekilir ve bu sayede de o ortam sürekli soğuk tutulmaya çalışılır. Bunların tabii verimlerin arttırılması için kaskat sistemleri var. Yani birleşik entegre sistemler aynı az önceki termik santral ve gaz türbin santrallerinin entegre çalışması prensibiyle eşgüdümlü düşünebilirsiniz. Bir taraftan atılan ısı diğer tarafın ısı girdisi olarak sağlar, ısı girdisi sağlar. Yani bir taraftan atılan ısı, bir taraftan çekilen ısıya kullanılarak daha verimli bir soğutma gerçekleştirilir. Yine aynı uygulamalarda organik Rankine çevrimleri günlük hayatta artık çok kullanılmaya başlandı. Yani daha doğrusu çalışma aşamasında ama günlük hayatta entegrasyonu yapılıyor yavaş yavaş. Bunların temel amacı çok basit olması ve ulaşılabilirliğinin kolay olması. Yani komponentlerinin ulaşılabilirliğinin kolay olması. En temel farklılık diğer güç santrallerinden en temel farklılığı iş akışkanının organik bir madde malzeme olması şeklinde düşünebiliriz. Bir de yine günümüzde yaygın olarak kullanılan süperkritik karbondioksit çevrimleri. Yine aslında Rankine çevrimine benzer prensiple çalışsa da buradaki temel farklılık iş akışkanının karbondioksit olması ve bu karbondioksitin sıkıştırılmasıyla süperkritik dediğimiz termodinamik olarak süperkritik dediğimiz seviyelere süperkritik hale daha doğrusu geçirilmesidir. Bu sayede karbondioksit ne yapar? Düşük sıcaklık mesela jeotermal kaynaklardaki uygulamalardan ısıyı absorbe ederek ne yaparız? Yer altında doğal olarak bulunan jeotermal ısının yüzeye çıkarılarak bunun ısıtma uygulamalarında kullanılmasını sağlarız. Temel düzeyde bunu söyleyebiliriz. Tabii bu süperkritik ve subkritik yani kritik üstü kritik altı Rankine çevrimler arasındaki farkı şöyle kısaca bahsedecek olursak kritik altı organik Rankine çevrimleri genellikle su yerine organik akışkanlar kullanır ve bunları düşük sıcaklık ve düşük basınçta yapar. Ama süperkritik Rankine çevrimlerinde süperkritik iki jeotermal uygulamaların bunun en yaygın örneği olduğunu az önce söylemiştim. Kritik sıcak akışkanın yani karbondioksit buradaki akışkan az önce söylemiştim. Düşük kritik sıcaklıklarda ve aslında çok süperkritik basınç diyeceğimiz basınçlarda çok yüksek basınçlarda çalıştır. En büyük farklılık budur. Ama diğer termodinamik açıdan veya enerji açısından değerlendirecek olursak önemli bir farkı da termodinamik verimi genellikle %2 civarında daha fazla olduğu değerlendiriliyor yapılan hesaplamalarda süperkritik karbondioksit çevrimlerinin. Az önce yüzeysel bahsettim gaz türbin çevrimleri. Tabii kardeş ülke Azerbaycan'da da çok yaygın olduğunu düşündüğüm uygulamalar ülkemizde de var. Her ne kadar doğalgaz kaynağımız büyük ölçüde olmasa da son keşfi bir kenara koyarak söylüyorum. Karadeniz'de yapılan doğalgaz keşfini bir kenara alarak söylüyorum. Günümüzde bu Türkiye özelinde konuşacak olursak gaz türbin santrallerinin temel amacı aslında yani bizim ülkemizde doğalgaz binaların ısıtmasında yaygın olarak kullanılsa da bu gaz türbin santrallerinde kullanılan gaz türbinli çevrim santrallerinde kullanılan doğalgazlı çalışan santrallerin amacı aslında enerji arz güvenliğini sağlamaktır. Yani başka metotlarla üretilen elektrik arzında talebinde özür dilerim talebinde artış durumu olması durumunda çok hızlı devreye alınabilen santraller bu santraller. Çünkü çalışma prensipleri kolay. Tek bir cihaz üzerinden ve doğalgazla hızlıca çalıştırabilen santraller olduğu için ülkemizde çoğunlukla enerji arz güvenliğini sağlamak adına kullanılan santraller temel düzeyde ortam havasının kompresörle sıkıştırılması ve sıkıştırılmış havanın yakıt yani az önce söylediğim gibi doğalgazla bir yanma odasında yanması ve türbin dediğimiz gaz türbününün olduğu kısımda genişletilerek elektrik üretiminin sağlanması üzerine kurgulanmış bir mantığı vardır bunların. Bunların verimleri de yine rejenerasyon işlemiyle yani atık ısıdan tekrar havaya kullanılan havaya ön ısıtma yapılmasıyla
Bunların tekrar verimlerin artırılması düşünülebilir. Şimdi biraz da jet motorlarından bahsetmek istiyorum. Aslında propulsion cycle yani tepki motorlu çevrim santralleri, santral demeyeyim aslında motor diyeyim. Günümüzde kullanılan birçok uçağın temel prensibi, motorun temel prensibi buna dayanır. Bir kompresör yardımıyla ortamdan emilen hava sıkıştırılır. Bir yanma odasında yakıtla ki bu jet yakıtları çoğunlukla işte GP8 yani JP8 ve Jet A, Jet B gibi farklı sınıfları var. Kerosen bazlı yakıtlar. Bunların yakılmasıyla oluşan yüksek enerji yine aynı motorun türbününde genişletilerek arkasından şurada gördüğünüz nozul kısmının kesitinin daraltılmasıyla tepki oluşturur, propulsion dediğimiz. Burada amaç elektrik üretmek ve enerji üretmek değildir, itki sağlamaktır, propulsion sağlamaktır. Bu şekilde uçaklar istenilen bir noktadan başka bir noktaya götürülebilir. Günümüzde kullanılan tüm uçakların genel olarak motorların çalışma prensibi bu şekilde. Birazcık o motor tiplerinden de bahsetmek istiyorum. Günümüzde yaygın olarak turbofan motorların afterburner'lı olanları var. Yani art yakıcı olanları. Bunlar çoğunlukla performans arttırıcı tekrar yanmanın gerçekleştirildiği sistemler. Günümüzde artık ramjet ve scramjet motorları da yaygın olarak kullanılmaya başlandı. Bunlardan da biraz bahsedeceğim. Tabii bu alana girmemin bir nedeni de şimdi düzenlediğimiz etkinlik hem Türkiye hem Azerbaycan kardeşliği anlamında enerji perspektifi. Şu an Azerbaycan'ın Karabağ Zaferi'nde de yaygın olarak kullandığı bazı uçaklarının, bunlardan Su tip uçaklarının da modernizasyonu şu an Türkiye'deki bir firma tarafından yapılıyor. Bunlar bilinen şeyler olduğu için söylüyorum. Dolayısıyla Türkiye'deki havacılık sektörü de Azerbaycan'a bu anlamda katkı vermeye devam ediyor. Bunları bu anlamda anlatmak doğru olur diye düşünerek bu kapsama aldım. Çünkü bunlar da enerji çalışmaları. Şimdi ramjet ve scramjet motoruna kısaca ondan da bahsedeyim. Fazla da vaktinizi almadan. Az önce normal bir jet motorunun çalışma prensibinde olan kompresör yani havayı sıkıştırma ekipmanı ramjet motorlarda yok. Bunun yerine çok yüksek hızda giren hava burada bir anda hızı düşürülerek yani Mach sayısı birin üzerindeyken bir anda birin altına düşülerek burada sıkıştırma gerçekleştiriliyor. Kompresör kullanılmıyor. Ardından yanma işlemi gerçekleştiriliyor. Ramjet motorlar temel çalışma prensibi. Buradaki amaç çok yüksek Mach sayılarına çıkmak. Yani jet motorları, jet uçaklarının 2-2,5 civarlarında Mach hızında hareket edebiliyorken burada ramjet motorlu uçaklarda hala tabii çalışma aşamasında 3-3,5-4 Mach hatta duruma göre 6 Mach kadar çalışması hedeflenen projeler var. Scramjet motor biraz daha ileri düzeyde bir proje. Bunlar da süpersonik uçaklar. Yani Mach sayısının hedefi altın üzerine çıkmak. İnsanlı olması biraz güç gözüküyor. Buradaki temel farklılık ramjetten temel farklılık ne onu da söyleyeyim hemen. Burada sıkıştırma işlemi sırasında dikkat ederseniz Mach sayısı tekrar birin altına alınmış. Yani yine ses altı dediğimiz hıza çekiliyor. Ama burada artık o yapılmıyor. Her yönüyle süpersonik diyeceğimiz hızlara ulaştırılıyor. En temel farkı bu şekilde. Az önce bahsettiğim bazı çevrimlerin, bazı santrallerin verimlerini birbiriyle karşılaştıracak olursak, mesela termik santrallerin verimleri günümüzde %50'lere kadar çıkıyorken, biz bunu birleşik güç santrali şeklinde kullandığımızda %75'lere çıkabiliyor. Aynı şekilde gaz türbinli santraller kendi başına çalıştığında %70'e yine birleşik termik santral entegrasyonuyla çalıştığında veya atık ısı entegrasyonuyla çalıştığında %75'lere çıkabiliyor. Günümüzde kullanılan benzinli veya dizel motorlar %55, %65'lere çıkabiliyor. Tabii ki uygulamalarda farklılıklar var. Soğutma çevrimleri bunlar tabii verimle ifade edilmez. Etkinlik katsayısı dediğimiz coefficient of performance ile ifade ediliyor. Onların da sayıları 5'e kadar çıkıyor. Organik Rankine çevrimleri hem kritik altı ve kritik üstü süper kritik dediğimiz kısımlarında %10-13 civarında konuşuluyor. Kalina Cycle'dan bahsetmedim. Dinlediğiniz için teşekkür ederim. Sorunuz varsa alabilirim. Serhat Hocam çok teşekkürler. Ben teşekkür ederim dinlediğiniz için. Sayın hocalarım sorular var, sorunuz var mı? Hocam tekrardan çok teşekkür ediyoruz. Ben teşekkür ederim fırsat verdiğiniz için. Bir sonraki sunumumuza geçelim. Elektroenergetikanın ekoloji meselelerinin halli üzere kompleks efektif usuller adlı sunumunu yapması için Mingeçevir Devlet Üniversitesi Mühendislik Fakültesi
Energetika kafedrasının müellimi Lilia Süleymanova'yı sunumunu yapması için davet ediyoruz. Salam hocam. Hocam sunumu yapmak için icazet verin. Hocam ekran paylaşımı yapıp direkt alabilirsiniz. Hörmətli tərəfdaş universitetlərin əməkdaşları, çox hörmətli bizdə qonaq gəlmiş, qonaq olmuş hocalar, Sinan, Cemal Hoca, Ercan Hoca, hepinizi salamlayıram və icazənizlə sunumuna başlamaq istəyirəm. Energetika, kimya sənayesi ve dünya ülkelerinin digər təsərrüfat sahələrinin inkişafı 20. əsrin sonunda bir sıra həlli tələb olan ekoloji problemlər əmələ gətirmişdir. Bunların sırasına yer kürəsinin ozon qatının zəifləməsi, qlobal istiləşmə, turşu tərkibli yağışların yağması mühüm məsələlər kimi daxil etmək olar. Dünya miqyaslı əhəmiyyət kəsb edən bu məsələlər həlli üzrə inkişaf etmiş ölkələrin elmi mərkəzləri mükəmməl elmi tədqiqat işləri apararaq qeyd olunan ekoloji problemlərin həllinə çalışmışlar. Qeyd etmək lazımdır ki, turşu tərkibli yağışlar illər ərzində ətraf mühitin lokal ve regional çirkləndiriciləri hesab olunur ve bunun sebebi istehsal sahelerinden etraf mühite yayılan kükürt ve tabii ki azot oksitleridir. Bu tullantıların çok hissesi istilik elektrik stansiyalarının istismar zaman emele gelir. Ve bu bakımdan kükürt ve azot oksitlerinin zararlaştırılması mühim tədqiqat istiqaməti kimi günün aktual meselelerinden ve problemleri sırasına daxildir. Metan qazının yanacaq kimi istifadə edilməsi və ekoloji baxımdan tələbləri ekoloji baxımdan tələblər təmin edir. Metan qazının tərkibində hidrogen sulfit və digər kükürtlü birləşmələr mövcud olarsa, qazın yandırılmasından əvvəl təmizlənməsi təbii ki, vacib məsələdir. Metan qazının istehsalı və nəqli proseslərində atmosfer mühitinə yayılması, atmosferdə bir sıra kimyəvi qaz reaksiyalarının reallaşmasına səbəb olur. Bu baxımdan da metan qazının atmosfer mühitində mühüm əhəmiyyət kəsb edir. Son 50-100 il ərzində ətraf mühitini çirkləndirən digər qazların konsentrasiyası nəzərə çarpacaq dərəcədə yüklənmişdir. Eyni zamanda demək olar ki, beynəlxalq ekspertlərin gəldikləri nəticəyə əsasən istilik elektrik stansiyalarında yanacaq kimi istifadə olunan təbii yanacaqlar yanma müddətindən ətraf mühitə zərərli maddələr kifayət qədər ətraf mühiti zərərli maddələr kifayət qədər çirkləndirirlər. Digər tərəfdən də məlumdur ki, hazırda elektrik enerjisinin sənaye istehsalını 80% təbii yanacaqdan istifadə etməklə əldə olunur. Bu qeyd olunan vəziyyət istilik elektrik stansiyalarının ekoloji təminatlı istismar olunması üçün yeni texnologiyaların işlənməsi zərurətini irəli gətirir. Və bu baxımdan demək olar ki, istilik elektrik stansiyalarının ətraf mühitə zərərli təsirlərinin qarşısını almaq üçün tətbiq edilən kompleks tədbirlər bu məsələnin həllini təmin etməlidir. İstilik elektrik stansiyalarının tüstü qazlarının tərkibindəki zərərli qazların miqdarı zərərsiz həddə çatdırılmalıdır. Tərkibində kükürt birləşmələr olan qaz və maye yanacaq yanma prosesindən əvvəl etibarlı dərəcədə təmizlənməlidir. Təbii ki, bunun üçün əsasən iki üsul var və bu iki üsuldan istifadə etməklə biz qazları təmizləyə bilərik. Qeyd etmək lazımdır ki, həmin bu üsulları mən burada göstermek istəyirəm. Deməli, təbii qazın aşqarlardan təmizlənməsi dedik ki, iki üsulla yerinə yetirilir. Biri elektrik qaz boşalmalarının təsirinə məruz qalan adsorbentlərlə və yalnız istilik təsirinə məruz qalan adsorbentlərlə. Atmosferə atılan qaz kütləsi adsorbentdən keçərək metan qazının azot, kükürt
metan gazının, deməli, azot, kükürt və karbon dioksidlərindən və hidrogen sülfid qazlarından təmizlənməsi prosesi baş verir və metan qazı isə atmosferdə məşəl vasitəsilə təbii ki, ləğv edilir. Asubil doyma halına çatdıqda ona regenerasiya prosesi tətbiq edilir. Və cədvələ baxsaq, diaqrama baxsaq görərik ki, asubillərin elektrik qaz boşalması vasitəsilə işlənməsi absorpsiya prosesinin effektivliyini nəzərə çarpacaq dərəcə yüksəlməsinə səbəb olur. Absorpsiya prosesinin effektivliyinin yüksəlməsinin səbəbini müəyyənləşdirmək məqsədi ilə qaz boşalmalarının təsirinə məruz qalan absorbentlər tətbiq edilmiş elektrik təsirinə məruz qalan absorbentlərdə termosuzlaşmış cəryanlar qeydə alınır. Və bu nədir? Bu diaqramdan da göründüyü kimi burada maksimum nədir? Maksimum temperaturlar qeyd olunmuşdur və bu temperaturlarda həmin o materialları təmizləmək mümkündür. Növbəti diaqramda isə və diaqramı almaq üçün biz təcrübələrdən istifadə etmişik və təcrübələrdən müəyyən edilmişdir ki, absorpsiya prosesinə elektrik qaz boşalmalarının təsiri karbidogen mənşəli neft məhsullarının kükürtlü birləşmələrindən təmizləmə dərəcəsinin artmasına və absorpsiya prosesinin sürətlənməsinə səbəb olur və absorpsiyaların bu və ya digər zərərli aşkarların həssaslığını nəzərə alaraq təcrübələrdə absorpsiyaların qarışığından istifadə edilmişdir. Və bu cədvələ biz baxarkən görürük ki, mazutun kükürtlü birləşmələrdən merkaptan təmizlənməsi zamanı aşağıdakı diaqramda verilən asılılıq alınmışdır. Burada birinci xətt elektrik sahəsini təsir etməyən haldır, ikinci verilən xətt isə elektrik sahəsi təsir edən haldır. Növbəti diaqramda isə biz mazutun kükürtlü birləşmələrdən, yəni karbon kükürt oksidi təmizlənməsi zamanı alınan asılılığa baxırıq və bu asılılıqda birinci yenə də asılılıq üzrə görürük ki, elektrik sahəsi təsir etməyən hal, ikinci asılılıq isə elektrik sahəsi təsir edən haldır. Təqdim olunan diaqramlardan, yəni şəkillərdən də göründüyü kimi və nəticələrin müqayisəsindən də görünür ki, merkaptan tərkibli kükürt birləşməsi karbonun kükürt oksidinə nisbətən daha tez absorpsiya olunur və təmizləmə dərəcəsi daha yüksək olunur. Və qeyd etmək lazımdır ki, elektrik stansiyalarının ətraf mühitə böyük həcmlərdə zərərli tullantı qazların yaymağı səbəbindən və bu qazların təmizlənməsi məqsədi ilə yeni effektiv suların işlənməsi və tətbiqi günün tələblərindən irəli gəlir. Və bu yerinə yetirən tədqiqatların nəticələrindən də belə bir nəticəyə gəlmək olar ki, təmizlənmə prosesində güclü elektrik sahələrinin və elektrik qaz boşalmalarının təsirindən istifadə etmək perspektivli istiqamətdir. Elektrik təsirinə məruz qalan absorbentlərin absorpsiya qabiliyyətlərinin nəzərə çarpacaq dərəcə yüksəlməsi təbii ki, öz təsdiqini tapmışdır. Və bugünkü gün özəlliyi təbii ki, Ulu Öndərin ad gününə və onun nədir, Azərbaycan üçün önəmli bir şəxsiyyət olduğunu bir daha təsdiq edir öz energetika sahəsində də. Və qeyd etmək lazımdır ki, Ulu Öndər, Cənab Heydər Əliyev, davamiyyətli illər ərzində Azərbaycan Respublikasına istər keçmiş Sovetlər dönəmində, istərsə də müstəqillik dönəmində rəhbərlik edərkən Respublikanın durğunluq vəziyyətindən çıxararaq gərgin əmək sərf etmiş və ölkəni hər tərəfli inkişafa doğru apararaq yüksək nailiyyətlər əldə etmişdir. İlk növbədə ümumi lider Cənab Heydər Əliyev Respublikanın enerji təhlükəsizliyini təmin etmək məqsədi ilə enerji istehsalı müəssisələrinin inkişafına diqqət yetirərək bu sahənin elmi texniki əsaslarının yaradılmasının vacibliyinə diqqət yetirmişdir. Diqqətiniz üçün təşəkkür edirəm. Hocam, Lili hocam çok teşekkürler değerli bilgiler için. Hocam. Sayın hocalarım sorunuz varsa buyurun. Yoksa bir sonraki sunuma geçeceğiz. Hocam tekrardan çok teşekkürler. Teşekkür ederim hocam. Şimdi enerji resurslarından semereli istifadede kombine edilmiş buhar gaz kurgularının rolü.
adlı sunumunu yapmak üzere Mingeçevir Devlet Üniversitesi Mühendislik Fakültesi Energetika Kafedrası'nın müellimi Saadet Şihaliyeva'yı sunumunu yapması için davet ediyorum. Buyurun hocam. Teşekkür ederim Sinan Hoca. Evvelce bütün konferans sırasını selamlayırım ve çok şadım bu konferansta iştirak etmem için. Sevinirim ki hem Türkiye, hem Teknik Üniversitesi, hem Mingeçevir Devlet Üniversitesi birge bu sahede, yani ilim sahesinde daha inkişaf yollarına bir istikamet yönetmiştir. Demek benim bugünkü bir dakika ben paylaşım edeyim. Buyurun hocam. Niye ben edebilmirim? Siz Saadet Mehmet, share screen'i oradan paylaşın. ekran paylaşım var hocam alt tarafta. Ona Çok güzel. basarsanız. Onu veririm. Aha, yok, verdim. Oturum sahibi katılımcının ekranını paylaşımını engelle diyor ama oturumun sizde de aynı mesaj mı geliyor hocam? Bir dakika geldi o mesaj. Şimdi Aya tıklayıp açılmış. Ha, ha yine tamam. açıldı. Tamam başlattınız. Evet Niye hocam. verdim? Buyurun. Aha. Evet geldi. Buyurun hocam. Aha. Çok sevindirici oldu ki bizim bugünkü konferansımız hem 17 Mayıs Dünya Telekomünikasyon İnformasyon Cemiyeti Günü'ne hesrolundu. Hem de bizim ulu önder ümummilli lider Heydər Əliyevin 150'ine hesrolunmuştur. Konferansın ümumiyyətlə ilim sahələri de müxtəlifdir ve geniştir. İnformasiya, kommunikasiya texnologiyaları, energetika, logistika ve ekoloji mühit. Elbette ki benim mövzum energetika sahesine bağlıdır. Ümumiyyətlə bizim bildiğimiz kimi müasir dövrdə enerji tələbatının artan dövründə inteqrasiya hal-hazırda alternativ enerji mənbələrinə yönəlmişdir. Ancaq çox illər təcrübəsi göstərir ki, digər ölkələrin də təcrübəsində biz bildik ki, sırf alternativ enerji, yəni qeyri-ənənəvi enerji mənbələrinə keçid heç də həmişə faydalıq vermir. Olan yani ənənəvi enerji mənbələrinə baxış ve orada yeni enerji resurslarının istifadəsiyle daha çok büyük fayda etmek olar. Biz ki Azerbaycan Respublikası qurucusu ve her tarafı inkişaf Saadet Hocam, önderimiz. sesiniz biraz kesik kesik geliyor ama mikrofondan mı bir kontrol etmeniz mümkün mü acaba? Mikrofon. Yok, bende kuşuludu. Tamam, buyurun hocam. Başlıyorum. Mi? Hocam biraz kesik kesik geliyor ses. Hani o yüzden hani anlaşılmayabilir belki. O yüzden dedim. Olabilir, internetten bağlıdır. Ve müəyyən, yani bugünkü dövrümüzde bizim ulu önderimizin energetika sahesinde de misilsiz işler görüyoruz. Buna misal olarak 1974 yılında inşası bulunmuş Cənubi Qafqazın en büyük istehlak stansiyasıydı. Mingəçevir'de qurulmasıyla bağlı. Bu ulu önderin bu stratejinin devamçısı olarak bugünkü Ali Baş İlham Əliyev inkişaf stratejisinin devamçısı olarak bu istansiyada yeni qaz turbinli istehlak stansiyasının qurulmasına start vermişti. Burada 7. 8. enerji bloklarının 30 il müddətinə zəmanətli əsaslarla təmir edən buxar turbinləri ilə 280 megavat yeni stansiyanın qurulması əsasında ümumi güc 1880
gelecekti. Yani bu iki bloğa ilave iki gaz türbini bir kilowatt saatte elektrik enerji sistemi anda şartı yanacağın 335 gramdan 225 grama indirmektir. Yani her kilovatta 110 gram ganayet edilmesi demektir. Bu 8 milyon 800 milyon kub gaz yani şartı yanacağı ganayet etmek demektir. Ve birlik hem de faydalı iş emsalı da standartın 60 olur ve 56 faize çatdırmaktadır mesela. Bu bugünkü mevzumda ise bugünkü mevzumda demeli maksat gaz türbin kurulusu ile elektrik stansiyalarının semeriliğinin artırılmasında teknik hem de teknoloji heller teklif olunur ve bu etraf mühitin yüksek hararetinde yani yaz zamanlarında esasında mümkün gaz dinamik parametrelerinin aşağı hararet seviyesindeki kimi yani kış aylarındaki kimi saklamak için üsullar takdim olunur. Ümumiyyətlə, kompresorun girişində dövri havanın duzlardan temizlenmiş su varma su ile soyulması üsulu təqdim olunur. Yani bu absorpsiyalı lityum bromid soyuducu qurğusunun istifadəsi ilə gaz stansiyaların səmərəliyinin artırılmasına nail olmaq var. Yani kombine edilmiş buxar gaz elektrik stansiyaları hem de dövrəli elektrik stansiyaları olarak elektrik enerjisi istehsal etmek için hem gaz hem de buxar turbinlerinden istifadə edən elektrik enerjisi istehsal qurğusudur. Ve bu qurğular enerji resurslarından səmərəli istifadə ederek burada onun səmərəliyinə ilə bəllidir ki, burada gaz turbinin tullantı istiliyini tutmakla yani ondan buxar turbini gücləndirmək ve bu buxar istehsal etmək için de yüksek səmərəliliyə nail olmaq məqsədi daşıyır. Ümumiyyətlə, qazda birləşmiş dövrəli elektrik stansiyalarının eyni miqdarda yanacaqlardan istifadə etməklə daha çox elektrik enerjisi istehsal edilmekle yanaşı hem de neticede yanacak sərfiyatı, istihdamları ve tullantı emisyaların azalmasına da nail olmak olur. Bu müasir dövrümüzde buxar gaz elektrik stansiyaların səmərəliyi enerji sisteminin əsas hissəsidir. Çünkü onlar bizim enerji istifademizde hem de etraf mühite veren zararı da azaltma imkan verir. Bu talebatın arttığı dövrde çok güman ki bu elektrik stansiyalarına yani daha çok istikamet yönelecektir. Gaz elektrik stansiyalarının semeriliğin artırılması bir nece usul mevcuttur. Bunlardan ümumi yanma prosesini yaxşılaştırmak, turbine giriş temperaturunu artırmak, kompresörün səmərəliyini artırmak, koordinasiya ve daimi texniki qulluq. Yanma prosesini yaxşılaştırmak, elbette ki, burada yanma məhsullarını, yani aşağı emisiyaları, yanacaklar kimi qabaqcıl texnologiyalardan istifadə edərək əldə etmək olar. Və əlbəttə ki, bu texnologiyalar enerji istehsalında yanacağının miqdarını azaltmaqla yanaşı, həm də istehsal olunan enerji emisiyaları da minimum endirə bilər. Turbinə giriş temperaturunu artırmaqda bu turbinin zədələnmədən daha yüksək temperaturda işlənməsinə imkan verən yenə də qabaqcıl materiallardan, soyutma sistemlərindən istifadə edərək tətbiq edilməsidir. Və bu da həm də turbinin gücünün artırılmasına nail olmaq olur. Kompresorun səmərəliyini artırılmasında əlbəttə ki, burada havanın sıxmaq üçün daha az enerji tələbatı olsun və bu daha yüksək effektivliyə nail olmaq, yəni kompresor səmərini artırmaq üsulu ilə
Burada esasen de elbette ki texniki, yani konstruktif bakış etsek, kompresyon buzlaklarının aerodinamikasını təkmilləşdirməklə bu səmərəliyi elde etmək olar. Kogenerasiya, yani eyni yanacak yerlerinden istifadə ederek hem istilik hem elektrik enerjisi istehsal edilmesi, gaz turbinden çıkan tullantı istiliğinden demeli yeniden istifadə olmakla her tərəfli enerji sisteminde yüksek səmərəlik elde etmek olur. Ve daimi texniki qulluq, elbette ki, qazan turbin elektrik stansiyalarının müntəzəm texniki qulluq olması səmərəlik çok yüksek nəticə elde edilmektedir. Burada kompresör bıçaklarının temizlenmesidir, yanma sisteminin, sonra turbinin içinin yoklanılması dahildir. Ve texniki qulluq elektrik stansiyasının en yüksek səmərəlik seviyesinde işlemesini temin eden bir vasitədir. Qazan turbin elektrik stansiyaları, qeyd etdiyimiz gibi ikinci dereceli ehtiyatları ve işlenmiş zehirli gazların emisiya formalaşmaları ile əlaqələndirir ve generatorların rasionalın yüklənməsini təmin etmək ve qazan turbin agregatların texnoloji sistemlerinin təkmilləşdirilməsi problemlerin bu zamanda həll etmək zarurəti yaranmış olur. Bu gaz turbini elektrik stansiyalarının səmərəliyini artırmak hem de işlenmiş gazın temperaturda artık istediğimiz yani səmərəliyi hem artırır hem de istehsalın dayanıklılığının artırmasına bir yoldur. Gaz turbin elektrik stansiyalarının faydalarının artırmasında yol olarak absorpsiyalı lityum bromid qurğuların istifadəsidir. Yani bu gaz absorpsiyalı lityum bromid qurğularının iş fəaliyyəti elbette işlenmiş enerjisi hesabına işleyen soyuducu qurğudur ve məqsəd burada soyuducu sudan istifadə ederek absorbent kimi de konsentrat məhlulundan istifadə olunarak soyutma sistemi yaratmaktır. Yani burada absorpsiyalı su tarafından yaratılan soyu gaz girişinde tedarik havasını yani 15-20 dereceye soyutmaya hizmet edir. Bu elbette ki esasen isti ülkelerde yani bakın bizim Mingəçevir elektrik stansiyası da merkezi aranda yerleştiğine göre belə arazilerde mütləqdir ki bu havada soyutma baş versin ve bu da evet enerji seviyesini daha da artırmış olar. Bu gaz turbin qurğularının daimi hava axınıyla normal işlemesi ve etraf mühitin temperaturdan asılı baksak müşahidə edərik ki deməli ümumiyyətlə normal iş rejimi ətraf mühitin 15 dərəcə temperaturunda daha çox özünü göstərir. Gördüyünüz kimi xətti olaraq ətraf mühitin temperaturu artarkən güc azalmış olur. Və ümumiyyətlə verilən havanın temperaturu 40 dərəcə ilə 15 dərəcə arasında qazan turbin qurğularının gücünün ardası 30% azalmasının qarşısını almış olar bu da yenə də həm stansiya üçün, energetik sistem üçün büyük faydadır. Mövcud gücü yüksək səviyyədə ümumiyyətlə sağlamaq üçün bir neçə üsullar var. Yəni bundan iki istiqamət əsas göstərilir. Bunlar davamlı və soyutma sistemi və buxarlandırıcı və yaxud da birbaşa soyutma sistemi. Deməli, dolayı soyutma sistemlerinde havanın kompresörün yukarı axınında yerleşen sərti istilik dəyişdiricisi keçirilir. Bu sistemin çatışmayan cəhəti elbette ki belə iqtisadi baxımdan daha olmasıdır. Ancaq
Faydalı odur ki bu da yani sönülen birine bir başa temas. Bunun aksine olarak bir başa sistemleri aşağı quraşdırmaq həcləri ilə xarakterize olunur. Yani burada ölçü tələbləri çox məhduddur. İşlənməsi üçün lazım olan enerji de nisbətən azdır. Yani bir başa soğutma sisteminde istiva akımı ile yani su bir başa temasta olur. Ve burada da su demeli esas havanın temperaturunu aşağı salmakla da özü neticede yani istiliği kabul ederek soymuş olur. Burada gastrobinim erkeklerin kompresa girişinde demeli başlığı tersi. Ve netice olarak şey diyelim ki havanın harareti yüksek olan regionlarda faaliyet gösteren bu gazan türbinli elektrik stansiyalarının enerji səmərəliyinin artırılması için mütləqdir ki bu kompresörün girişinde dövrəyən hava soyulsun. Sonra tüstü gazların istilik gücü ve hava buxarlandırıcısı yani mütləq deyil ki, soyuducu, absorpsiya, lityum, bromid qurğusu və yaxud digər üsullar tətbiq etməklə, deməli, bu soyutmanı həyata keçirməklə buxar qazan qurğusunun enerjiyə qənaət tədbirlərini əldə etmək olur. Absorpsiyalı lityum, bromid qurğusu tətbiqi ilə ümumi qazan turbinlik stansiyalarının mövcud gücü 9 bunun da hesabında elbette ki hem yanacağı biz müəssisənin energetik sistemin iqtisadi göstəriciləri de yaxşılaşmış olar. Bununla da məruzəm bitmiş olur. Diqqətinizə görə teşekkürler. Bütün konferans iştirakçılarına çok sağ ol deyirəm ki vaxtlarını ayırıp mənə kulaq asdılar. Sadece hocam sunumunuz için teşekkürler. Sorusu olan var mı sayın hocalarım? Tekrardan teşekkür ediyoruz. Milli Radyo Monitoring Sistemi'nin konseptüel arkitekturası adlı sunumunu yapması için Azerbaycan Teknik Üniversitesi Kiber Tehlikesizlik Enstitüsü'nün emektaşı Ferit Kasımlı'yı sunumunu yapması için davet ediyoruz. Salam Sinan Hoca. Bütün müəllimləri salamlayıram. Bu video görüntümdə biraz problem var deyə videonu aça bilmirəm. Üzürlü hesab edin. Yayını səsimi eşidirsiniz. Sesi duyuyoruz hocam. Buyurun paylaşımınızı yapın isterseniz. Başlayabilirsiniz. Sunumu gördünüz, paylaşım. Gördük hocam. Buyurun. Maruzen Milli Radyo Monitör Sistemi'nin konseptüel arkitekturası olacak. Onun hakkında olacak. Bu təqdimatta radyo monitör sistemleri hakkında məlumatlar verecek ve onların arkitekturasından bəhs edəcəkdir. Giriş olarak radyo monitör sistemleri ətraf mühitdə hava sahəsində rabitə sistemleri idarə edilməsinə ve nəqliyyata nəzarət olması için əhəmiyyətli rolu olan sistemlerdir. Ölkə ərazisi nəzarət altında saxlamaq ve təhlükəsizliyini təmin etmək məqsədilə milli radyo monitör sistemlerinin qurulması çok əhəmiyyətlidir. Azərbaycan Respublikası ərazisində radyo tezlik spektrinin idarə edilməsində radyo monitorinq yayın təhlükəsizliyini radyo elektron avadanlıqların istismarını ve elektromanqet uygunluğunu habelə radyo tezliyini ve mülkü təyinatı radyo elektron vasitələrinin çoxunu dövlət administrasiyası həyata geçirir. Radyo tezliklər idarəsi radyo tezlik istifadəsi üçün yeni texnoloji tendensiyalara uyğun olaraq maneəsiz yayımın təmin edilməsi, kənar yayımları nəzarət, müasir texnologiyalara uyğun iş şəraitinin yaradılması, texniki tələblər və tövsiyələr əsasında bir sıra layihələr üzərində işləyirlər. Bu layihələr gündəlik optimallaşdırılması,
Teknolojinin rastlanabilir taraflara uygun dağınıklık inkişaf, müdahale, havada müdahalelerin operatif ve otomatik idare olması, yayın tercihinin nezaretinin güçlendirilmesi ve işin yüksek seviyede təşkili nəzərdə tutulması. Bu layihədə ölkədə ümumi mərkəzdə idarə olunan bir radiomonitorinq sistemin yaradılması nəzərdə tutulur. Mərkəzləşdirilmiş radiomonitorinq sistemi yaradılması ilə əlaqədar müasir tələblərə və texnoloji tendensiyalara uyğun olaraq radiotezlik spektrinin mühafizəsi, səmərəli istifadəsi, radioelektron avadanlıqların ehtimali uyğunluğu, maneəsiz işləməsinin təmin edilməsi və radiotezlik nəzarətinin təşkili məsələləri həll edilir. Bu layihə həmçinin Beynəlxalq Telekomünikasiya İttifaqının tələb və tövsiyələrinə uyğunluğu, radioelektron vasitələrin istismarına operativ texniki nəzarət məsələlərini həll edəcəkdir. Mərkəzləşdirilmiş radiomonitorinq sisteminin əsas üstünlüklərini qeyd etmək istəyərdim. Radiotezislərdən səmərəli istifadə və istənilən vaxt intervalında tezlik spektrinə nəzarət edilə bilməsi, yayınlanan radiosiqnalların daha çevik aşkarlanması, radiomonitorinqi və təhlili, aşkar edilmiş radioelektron vasitələrin yerinin və parametrlərin düzgün müəyyən edilməsi, radiotezliklərdən maneəsiz istifadənin təmin edilməsi nəzarətin təşkili, dövlət radiotezlikləri idarəsinin gündəlik radio nəzarətinin və radiomonitorinqin avtomatlaşdırılmış təşkili, radio rabitə və digər radiotezliklərdən istifadəyə dair məlumatların arxivləşdirilməsi, standartlara və texniki tələblərə cavab verməyən radioelektron vasitələrin radiosiqnallarının aşkar edilməsi və sistemli təhlilini aid etmək olar. Mərkəzləşdirilmiş radiomonitorinq sisteminin müəyyən hüdudları vardır ki, bu da layihə çərçivəsində nəzərə alınmışdır. Layihədə radiomonitorinq sisteminin idarə mərkəzinin Bakıda qurulması nəzərdə tutulub. Ümumilikdə ölkə üzrə və işğaldan azad edilmiş ərazilərdə 50 stansiyada texniki xidmət tələb olunmayan radiomonitorinq stansiyaları quraşdırılacaq. Bu radiomonitorinq stansiyaları strateji yerlərdə, yəni sərhədyanı ərazilərdə, iqtisadi və sənaye zonalarında kütləvi tədbirlərin keçiləcəyi yerlərdə və digər ərazilərdə tikintisi nəzərdə tutulmuşdur. Layihənin həyata keçirilməsi, yayın təhlükəsinin nəzarəti gücləndirməyə, radio spektrin daimi və sistemli monitorinqinə, analitik təhlilinə, dinamik hesabatların əldə edilməsinə, efirdə gedən proseslərin arxivləşdirilməsinə və digər zəruri işlərin operativ yerinə yetirilməsinə imkan verəcəkdir. Radiomonitorinq sisteminin quraşdırılması və istismarına verilməsindən sonra Dövlət Radiotehnika İdarəsinin qeydiyyata alınan radioelektron cihazlarının və analiz edici radiosiqnalların sayı artması müşahidə olunacaq. Yəni bu da o deməkdir ki, maliyyə cəhətdən qazanc əldə olunacaq. Radio nəzarətinin vəzifələri. İctimai və milli təhlükəsizliyin təmin edilməsi üçün zəruri olan radio siqnalların aşkarlanması, istiqamətin tapılması, təhlili, habelə dövlət səviyyəsində tezliklərin paylanmasının nəzarət edilməsi radiomonitorinqin əsas vəzifələrindən biridir. Bundan başqa müxtəlif rabitə vasitələrinin elektromaqnit uyğunluğu, sanitariya normalarına və qanun məhdudiyyətlərə uyğunluğunu təmin etmək üçün radiomonitorinq və radio nəzarətdən istifadə olunur. Bundan əlavə, onların köməyi ilə müəyyən bir ərazidə işləyən ötürücülər haqqında məlumatların əldə edilməsi, onların növünün, əsas xüsusiyyətlərinin müəyyən edilməsi, aşkarlanması və ya idarə edilməsi məqsədi də ötürülən məlumatı demodulyasiyası və deşifrə edilməsi vəzifələri həll edilir. Radiomonitorinq avadanlıqların özəlinə məxsus xüsusiyyətləri də var. Yəni, belə deyək ki, radiomonitorinq avadanlıqlarda hansı xüsusiyyətlər olmalıdır ki, onlar radiomonitorinq işlərini aparsınlar? Radiomonitorinq radiosiqnalların izlənməsi, qeydə alınması və təhlil edilməsi prosesidir. Bura radiosiqnalların təhlil edilməsi, tezlik spektrinin izlənməsi, radiosiqnalın mənbəyini və istiqamətini müəyyənləşdirməsi və s. daxil. Radiomonitorinq prosesi müəyyən funksiyaları yerinə yetirə bilən sistemlər və təchizatlar tərəfindən həyata keçirilir. Belə avadanlıqlar radiosiqnalın əhəmiyyətli parametrlərini izləyən, bu məlumatları yadda saxlayan avadanlıqlar, spektrin analizatorları, radiosiqnalın mənbəyini müəyyənləşdirən və s. avadanlıqlara aid edilə bilər. Radiomonitorinq sistemlərinin qurulması üçün nəzərə alınan tədbirlər. Mobil radio qurğularda belə deyək ki, radiomonitorinqin ən asan aparılması üsullarından biri mobil radiomonitorinqdir və mobil radiomonitorinq aparan zaman radiomonitorinq sistemi qurulanda biz hansı tədbirləri nəzərə almalıyıq, onlar haqqında danışacağam.
Pratik olarak mobil kurgular sabit monitoring stasyası gibi ölçme aparılabilen ve ölçenin demek olarak her yerinde asanlıkla ulaştırılabilen kurgulardır. Böyle mobil kurgular aşağıdaki spektrum monitoring fonksiyonunu yönetmek için el veya otomatik rejimde istifade edilebilen cihazlardır. Signalın tehlike parametreleri ölçülmesi, signalın tehlili, namalim stasyaların müdahale yerden ötürücülerin aşağı edilmesi ve yerleştirilmesi, real ve tarihe salınmış vaxtda ölçme ve istikamet tapmak əməliyyatlarının grafikinin tertip edilmesi, mobil qurğular tərəfindən toplanmış məlumatların monitoring mərkəzindən uzaqdan ötürülmesi, milli spektr monitoring sisteminin stasyonar ve mobil spektr monitoring bölmeleri arasında texniki məlumat mübadiləsinin həyata keçirilməkdir. Mobil monitoring vahidini təyin etmək üçün nəzərə alınmalı olan iki parametr vacibdir. Bunlar fəaliyyət sahəsidir, bir də yerinə yetirilməli olan vəzifələrdir. Spektrum monitoringinde bir mobil kurguların monitoring zamanı spektrum monitoringinden biz danıştık. Ve burada müəyyən tapşırıqlar var ki, biz bu tapşırıqları yerine getirdik. Yani spektrum monitoringinde. Bunlara tezi təyin edilmesi şartında uyğunluğu için emisiya nəzarət, məşğulluğun ölçülməsi, müdaxilələrin ölçülməsi, icazəsiz emisiyaların müəyyən edilməsi ve lokallaşdırılması, istiqamətin tapılması ve məkanın təyin edilməsi. Sonra bunun için ümumi talepler var. Mobil radyo monitoring için bir taraftan mobil radyo monitoring kurulusu avtomobile yerleştirilir ve telsiz olunabilen ve bütün lazım monitoring avadanlıkları, monitoring antenaları, modemler, rabite antenaları, GPS kabelcileri, birleştirici kabeller, enerji telsizleri tam telsiz olunabilir. Diğer taraftan avtomobil boş olabilir ve bu bütün zərurlu kabel sistemlerini ve avtomobili mexaniki düzəliş tələb edən əşyalarla təchiz oluna bilər. Bu tip avtomobildə istifadə olunacaq bütün potensial avadanlıqlar üçün montaj dirəkləri və yaxud relslərdən təchiz olunmalıdır. Radiospektrum monitoringin müasir vəziyyəti haqqında biraz danışaq. Spektrum monitoring sistemi real vaxt rejimində işləyən və ağıllı sistemdir. Monitoring məlumatları avtomatik əldə etmək, toplamaq, onları dinamik, düzgün və səmərəli təqdim etmək üçün real vaxt rejimində tənzimləyən ağıllı sistemlərdir. Burada spektr sensorların yerləşdirilməsi ilə spektrin monitoringindən bulud əsaslı ayaq, yəni əşyaların internetin yanaşması təşkil edilmiş və zəif spektr idarə edilməsi üçün vahid bulud hesablama platforması təqdim edilmişdir. Şəkildə sistemin arxitekturası verilmişdir, sağ tərəfdə. Bulud hesablama platformasının sxemi burada verilib. Bayaqçı sxemin açıqlamasından danışaq, bulud hesablama platforması strukturlaşdırılmış məlumatların çıxarılmasını və konsepsiyasını həyata keçirir. Məlumat əlaqələrini təhlil edir və çıxarır. Aqreqasiya aparır, sonra sondakı nümayiş üçün vahid bütün məlumat formalaşdırır. Spektr tənzimləyicisinin tərəflərinə uyğun olaraq müxtəlif xidmətlər üçün əsas məlumatları effektiv şəkildə mənimsəyir, müvafiq statistik analiz modellərini qurur. Elmi və qabaqcıl idarə etməyə nail olur və beləliklə radio monitoring və spektr idarə edilməsi tərəflərinə cavab verir. Spektr sensorları siqnal emal imkanları ilə banda məxsus monitoring tələblərinə cavab verən tipik, sadə və ucuz cihazlardır. Aləti ilə birlikdə fərqli xüsusiyyətlərə malik sensorlar ənənəvi monitoring avadanlıqlarını zaman keçidi əvəz edir. Nəticə olaraq da bunu demək olar, müasir informasiya və kommunikasiya texnologiyalarından istifadə edərək avtomatik monitoring və intellektual idarə etmək üçün mövcud radio spektrum monitoring sistemi təkmilləşdirilməsi və milli radio monitoring sistemi quraşdırılması yanaşmalardan bəhs etdik. Bu işdə biz spektrum monitoringinə əsaslı əşyaların interneti yanaşmasını nəzərə keçirdik və monitoring məlumatlarının real vaxtda avtomatik olaraq əldə olunmasının, effektiv idarə olunmasının, saxlanılan və spektr tənzimləyici üçün intuitiv şəkildə əldə edilə bilməsinin prototip sistemin tətbiqindən danışdıq. Belə izlədiyiniz üçün təşəkkür edirəm. Bu qədər. Ferit Hocam teşekkürler. Sayın hocalarım sorunuz var mı? Bugünkü konferansımızın sonuna geldik. Son çıkış da yapıldı.
Son söz için, kapanış için bir hocamı bekliyorum. Son söz için konuşmak isteyen bir hocamız var mı acaba? Tamam. O zaman ben bitireyim. Sayın hocalarım, Umummilli Lider Haydar Aliyev'in 100 yıllık yübileyine ve 17 Mey Umum Dünya Telekomünikasya ve İnformasya Cemiyeti gününe hesr olmuş konferansın Azerbaycan Türkiye Emektaşlığı İKT Energetika, Logistika ve Ekoloji alanında yapılan ilmi pratik konferansın ikinci gününü de bitirmiş olduk. Değerli hocalarımızı, sunuşu yapan değerli hocalarımıza çok teşekkür ediyoruz. Güzel sunumlar oldu. İnşallah yarın görüşmek üzere diyoruz. Hepinizi buradan selamlıyoruz. Teşekkür ederiz Sinan Hocam. Herkese selamlar. Teşekkürler, Hayırlı akşamlar. teşekkürler. Hayırlı akşamlar. Hayırlı akşamlar hocam. İyi günler.